Bugündən metro qatarlarının hərəkət qrafiki dəyişib. Dəyişiklik Həzi Aslanov stansiyasında qatarların dönmə kamerasının əsaslı təmiri və yenidən qurulması ilə əlaqədardır. Yeni hərəkət qrafiki hansı xətlərə şamil olunur? Ətraflı sujetdə. Əhmədli və Həzi Aslanov istiqamətində hərəkət edən qatarların hərəkət cədvəlində dəyişiklik olub. Artıq interval 10 dəqiqəyə hesablanacaq. Yəni, Həzi Aslanovdan qatara minib Əhmədliyə getmək istəyən sərnişinlər 10 dəqiqəlik vaxtı hesablamalıdırlar. Eyni məsələ Əhmədlidən Həzi Aslanova gələn sərnişinlərə də aiddir. Qatarların yeni hərəkət qrafiki və iki stansiya arasında intervalı nəzərə alaraq Həzi Aslanov stansiyasına metroya minən sərnişinlərdən xahiş olunur ki, səfərlərini mövcud intervala uyğun qursunlar. Eyni zamanda qatara minərkən məlumat tablolarını daha diqqət oxusunlar. Aslanovdan minib Bakı metropoliteninin digər istiqamətlərinə getmək istəyən sərnişinlər isə gələrək Əhmədli stansiyasında düşüb yolun digər istiqamətinə keçəcək və oradan Dərnəgül və İçəri şəhər istiqamətində hərəkət edəcəklər. Hərəkət qrafikindəki dəyişiklik Həzi Aslanov stansiyasında qatarların dönmə kamerasının əsaslı təmiri və yenidən qurulması ilə əlaqədardır. Esteri dağıldıqdan sonra bu stansiya infrastrukturu uzun müddət açıq hava şəraitində qalıb, geoloji təsir altında qalıb və eyni zamanda yerləşdiyi ərazi də hidrogeoloji baxımından çox mürəkkəbdir və zamanla bütün bu təsirlərin hər birisi neqativləri bu stansiyanın üzərində hiss olunmağa başlayıb. Dalan hissəsində təmir işlərinin il yarım 2 il davam etməsi gözlənilir. Ondan sonraki mərhələdə stansiyanın özündə də eyni işlər başlanmalıdır və demək olar ki, stansiyanın özü də faktiki olaraq yenidən inşa olunacaq. Qeyd edək ki, günün pik saatlarında, yəni səhər saat 7 və axşam saat 8-in yarısı aralığında 28 May Əhmədli stansiyalarında qatarların hərəkəti 2 dəqiqəlik intervalla tənzimlənəcək. Həftə sonu interval 2 dəqiqə yarım, 3 dəqiqə olacaq. Turanə Tağızadə, Mirrəsul Cəfərov, ATV Xəbər.